Mən İskəndər Rənaxan Data Oku Mərkəzdə ofis təhsilləşi yönəlişində bir aydan mobilində oxub gətirmən. Bu yönəlişə girişimə ağam təfsiyyətdir. Ağamın yanında işləş məqsədində ofis təhsilləşi yönəlişində oxuşa gəldim. Həm özüm örgənç baxışım bulğanım üçün. Mən bir o Data Oku Mərkəzində gəlindən ki, topraq kompüter bilən köpraq işləyişində Word, Excel mənzularını yenə də mükəmmələrək örgəndim. Hazır bizə Word, Excel, PowerPoint mənzularını örgəndik. Qıyınçılıqla köpüncə Word, Excel mənzularını da qınaldım. Bu Excel mənzusunda şu cədval tüzüşdə, ki, cədvallara X-in familiyə yazışdə şula da azqına qınaldım. Doxalası bu qıyınçılıqın həməsindən yaxşı ötür şu özüm yönalışımın təxəssisi bulanım. Ofisdə sizləş mənzusunu tez rəq bulgənsən. Nol desə tez üçünü basam, aşırı mənim üçün en konuşur gənsəz. Mənim en kətdə maqsadlarımdan biri bu hazırda ofis təhsilləşmə mövzusunu tez olaraq örgənir. Özüm arzu etkən kəsini egərlər, üstə girir, özüm arzu etkən kəsini mütəxəssisi bol yetişir.